5'te 5 başlıyor. Karşılayın aparıcımız Zaur Kemal. Hadi tamaşaçılar, Xəzər televiziyasında canlı 5'te 5 studiyası belə bir canlılıqla başlayır. Möhlət müəllimin başçılığı ilə böyük bir heyət buradadır və hörmətli tamaşaçılar, ekran karşısında ləzzət edəcək bu canlı efir. Efir canlı, canlı musiqi, canlı canlı ifalar. Möhlət müəllim, xoş gəlmisiniz. Nə var, nə yox? Çox sağ ol, sağ ol. Heyət kiçik, niyə belə balaca? Allah qoysa bu dəfə yeriniz böyüyər. Böyüyər ondan sonra. 20 nəfərdir bu kollektiv. Daha maşallah. Biraz rəhbərsizsiniz. Sizin özünüzün burada olmağınız bəsdir, kifayət. Sağ ol, çox xoş gəlmisiniz. Çox sağ ol, xoş gəlmisiniz. Biraz sonra o insanın da, o şəxsi də, o sənətkar da dəvət edəcəyik. Bugün onun gününü elan eləmiş. Yaxşı eləmiş ya. Siz. Bir söz dedim, öğret müəllim deyir ki, mənim tarımın nəyindən çıxan, o səsindən çıxan deyir, musiqilər gözəldir. Onu da hər kişinin qızına deyirəm ki, oxu. Hər kişinin oğluna deyirəm, oxu, oxuya bilmir. Amma möhtərəm, bizə tamaşa edən tamaşaçılarımız 5-də 5-də biz gözəl ifasların gününü elan edirik. Elə belə sənətkarı biz dəvət edirik, sambalı, dəyərli və sizlər də ekran qarşısında həzz alırsınız. O çağırdığımız qonağın səsindən, avazından dincəlirsiniz. Bugün onun günüdür. Azərbaycan Respublikasının xalq artisti Mələk xanım, xanım Əyibovanın. İndi gözəl bir ifa ilə giriş edək bugün 5-də 5-ə. Beləliklə, onun günü, Azərbaycan Respublikasının xalq artisti Mələk xanım, xanım gününü elan edirəm və xanımı o gözəl ifası ilə bu studiyaya dəvət edirəm. Alqışlarımızı xanımın şərəfinə.
Eyleşin. Dünən hörmətli tamaşaçılar saat 1-də zəng salırlar. Kəssən bu dəfə yox, gələn həftə gəlin. Görürsünüz, görün necə alqışlayır cəmaat. Gəlmək lazımdır. Xalq çox istəyir. Mələk xanım sizi. Və bugün sizin gəlişiniz məni də sevindirdi. Ekran qarşısında olan tamaşaçılar da sevindilər ki, Mələk xanımın mən necə bağban olarım eşidəcəyəm, Aceyranımı eşidəcəm və s. və əlaxır gözəl-gözəl nəğmələrinizi eşidəcəklər. Canlı-canlı ifa, möhlət müəllim varsa da, heyət də güclü olacaq, çalğı da gözəl olacaq. Çünki sənətkarın yanında sənətkar olmalıdır. Alqışlayaq möhlət müəllimi də. Bugün bura gələndə elə dedim ki, çal çağır belə, sonra başqa-başqa cürə eşitdim, amma dəqiqliyinlə bu xəbəri eşitdim. Bilmirəm, sizin xəbəriniz varmı? Böyük sənətkarımız Habil müəllim bir balaca xəstələnib. Səhətində bir balaca problemlər yaranıb. İndi hal-hazırda canlı əlaqəyə girəcəyik. Həyat yoldaşı, sənətkarımızın həyat yoldaşı Şəriyə xanım telefon xəttindədir. Şəriyə xanım, axşamınız xeyr olsun. Axşamınız xeyr olsun. Kefiniz, əhvalınız necədir, ay Şəriyə xanım? Allah aşkı, çox sağ olun, Zəhər müəllim. Allah ömür versin Habil müəllimə. Sağ olun. Nə oldu, birdən-birə bu xəbəri eşitdik? Birdən-birə deyil, o, dünən bilirsiniz, bu yaxında qardaşı rəhmətə getmişdik. O qardaşın yat yerində orada bir balaca spaynaka düşdü, onda bronxlar əvvəldən xəstə idi. O spaynakdan elə bir aydın səhərində günü-günə belə yavaş-yavaş da hissedirdik ki, nərahatçılığı var. Amma üç gün bundan qabaq boğulması oldu gecə. Onun gecəliklə Səhiyyə Nazirliyinə xəbər verdilər, apardılar. Burada elə bizim öz yaxınlığımızda təzə bəlimiz açılır, ora təşkil edilər, qoydular. Sağ olsun həkimlərimizin səhiyyə nəticəsində şükür Allaha, yaxşıdır indi, vəziyyəti düzəlir. Ev şəraitində yəni malicəsi davam edir. Yəni hal-hazırda evdədir, Habil müəllim. Bəli, evdədir. Aa, salamlar çatdırırıq Habil müəllimi. Sağ olun. Efir vasitəsilə salamlayırıq. Sağ olun, baba, çox sağ olun. Biz onu çox istəyirik. Özünüz də bilirsiniz, mən sizin evdə oldum. Habil müəllim gözəl insandır. Siz də gözəl, yəni xanımsınız, həyat yoldaşısınız. Yadınıza gəlir, bir sual verdim, kövrəldiniz. Bəli. Yenə bugün kövrəlmişsiniz, deyəsiniz. Hə, o elədir. İndi bir balaca o. Yuxu dərmanı vuruqlar həkimlər ki, biraz sakitləşsin, yatsın, yoxsa gecənin ərahat olub bronxları ilə əlaqədər. Şükür, indi vəziyyət yaxşıdır. Balinsada nə aparatura zadar, hamısını evdə qurublar, hər bir şey evdirlər. Çünki balinsanı istəmədi, özün istəyinə evə gətirdik. Şükür Allaha, yaxşılığa doğru gecə. Şəhəm, danışır, yəni danışıb eləyir. Danışır, bəli, danışır. İndi amma yuxuludur, yatıbdır. Allah ömür versin. Sağ olun, Zahir Bey, çox sağ olun. Var olun ki, siz sənətkarı belə izləyirsiniz, onun, nə deyim, belə xəstəliklə nərahat olursunuz. Allah hamıza can sağlığı versin, çox razıyıq. Bütün kanallarımız, hamısı maraqlanırlar, Habil müəllim səhəti ilə. Allah ömür versin. Şəriyə xanım, sizsiz onun bir günlü olmasın. Yəni, keçən dəfədə deyəndə, sual verəndə dedim ki, nə vaxt kövrələrsiz? Dediniz ki, Habil müəllimi məndən uzaq Allah taala eləməsin. Yadızdadım, Zahir bəy. Belə dedim, həyatda ən dəhşətli günüm onu itirmək olar. Allah o günü heç qismət eləməsin bizə. Çox sağ olun. Amin. İnsan yaşlandırsa daha da bir-birini çox istəyir, nəinki cavanlıqda. Elədir, elədir. Allah, Allah ömür versin, çox sağ olun. Minnətdaram. Alqışlar olsun, bir gürültü alqışlar böyük sənətkarımıza. Doğrudan da hərə bir cürə yazırdı internet saytlarında, amma gördük ki, sağ salamatdır, ailəsindədir, evindədir Habil müəllim. Bir balaca deyir, həkimlərin nəzarəti var və ona görə də hal-hazırda, belə deyək, evdə dərman qəbul edib, deyir, iynə vurublar. Ona görə yatır. Allah şəfa versin. Şəriyə xanım da gözəl xanımdır, ailədə olmuşam.
Gözəl ailədir. Bugün sizin gününüzdür. Mənə də icazə verin. Əvvəla sağ olun dəvətinizə görə. Bugün belə bir gün mənə ayırmışsınız, həsr eləmişsiniz. Çox sağ olun. Mən də tamaşaçılarla salamlaşım. Musiqi ilə salamlaşdım. İndi tamaşaçıları bir daha salamlayıram. Və sağ olun deyirəm ki, bu saat efir qarşısında əyləşiblər. Bizi dinləyirlər, izləyirlər. Sağ olsunlar, bizi sevən tamaşaçılar, bizə dəyər verən tamaşaçılar. Doğrudan da bizim xalqımız öz sənətkarına dəyər verir. Onu qiymətləndirir, onu sevir. Bax, buna sübut elə Habil müəllimi göstərək də. Habil müəllim, görün, neçə illərdir səhnədədir. Habil müəllim artıq, Allah ona can sağlığı versin, 90 illiyini inşallah yüksək səviyyədə qeyd edək. Bu 85 var müəllimin? Olar 90'a yoxsa? Yaxınlaşacaq. Yaxşı, Habil maşallah müəllimin, 87 yaşı var. Yəni, sənətkarın həyat yoldaşı olmaq da çox çətindir. Həm çətindir, həm məsuliyyətlidir, həm çox şərəflidir. Bax, Şərqiyə xanımı mən bu saat, yəni, bilirəm ki, o nə qədər, yəni, ömrünün, Habil müəllimlə ailə qurandan, bax, ta bugünkü günə qədər, mən bilirəm ki, o nə yollar, çətin yollar, şərəfli yollar, məsuliyyətli yollar, yəni, bir sənətkarın həyat yoldaşı olmaq doğrudan çox çətindir. Şərqiyə xanım, Allah təala sizə də can sağlığı versin ki, bax, onun xidmətində, onun qulluğunda belə neçə illər dayanmışsınız. Bir bəlkə də həyat yoldaşı kimi yox, bir sənətkar kimi, bax, onu belə qoruyub. Yenə deyirəm, sağ olsun bizim xalqımız, alqışlayan əlləriniz var olsun. Mələk xanım, xanım, ey baba, bugün hörmətli tamaşaçılar 5-də qonaqdır, canlı-canlı ifalara yer verəcəyik və ekranlarda görünsün, həmin o nömrələrlə əlaqə saxlayıb, suallarınız varsa da, istədiyiniz ifalar varsa, zəng salın, xanıma özünə söyləyin. İnsan, yəni belə deyək, sənətkarın da öz, belə deyək, halı var, yəni bir, ovqatı var, ovqatı, əhval ruhiyyəsi var. Bir gün belə bir... Bir gün yox, bir dəqiqə belədir, bir dəqiqə belədir. Gecə birdən nə olmuşdu, birdən dediniz ki, bəlkə bir həftə uzadaq. Keyfiz nəsə yox, belədir də, bəyək dediyin kimi, biz bir dəqiqə belə çönürük, bir dəqiqə belə... Bir dəqiqə elə bilərik, dünyanın ən xoşbəxtiyik, bir dəqiqə elə bilərik, ən bədbin insanı... Bu dəqiqə necədir, bax, bu dəqiqə, oturmuşsunuz? Bu dəqiqə 5-də 5. 5-də 5. Bugün canlı ifaya yer veriləcək. Həmişə biz bu 5-ci günlər canlı ifalara yer veririk. Bugün sürpriz qonaqlarımız olacaq. Bugün istəyərdim ki, bax ki, bu kiçik heyət Əhməd Bakıxanov adına xalq çalıq alətləri ansamblının bir kiçik heyəti, yəni buradadır. Hı-hı. Sağ olsunlar. Bugün 5-ci gündür, bilirsiniz ki, musiqiçilər ələ düşən gün deyil. Amma onlar sağ olsun ki, bizim dəvətimizi, sizin dəvətinizi qəbul edib bugün gəliblər.